Reala baxırsınız, qeyd etdiyimiz kimi növbəti səfərimiz digər yola, yəni Əhmədbəyli, Füzuli, Şuşa yolunu oldu. Biz hazırda oradayıq. Qeyd edək ki, bu yol birinci texniki dərəcəli magistral yoludur və yolun təməli yanvarın 14-də Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin Füzuliyə səfəri zamanı qoyuldu və hazırda burada Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən tikinti işləri davam etdirilir. Elə bizim yanımızda da qurumun mətbuat katibi Anar Nəcəhli var. Anar müəllim, zəhmət olmasa məlumat verərdiniz. Hazırda bu yolda görülən işlər barəsində və bu yolda bu tikinti işləri nə vaxt yekunlaşacaq? Qeyd etdiyiniz kimi, yanvarın, carinin yanvarın 14-də Ali Başkomandan Cənab İlham Əliyevin Füzuli rayonu səfər çərçivəsində təməli qoyulan bu yolda geniş miqyaslı işlərə dərhal sonra start verildi və qısa müddət ərzində qeyd edim ki, yolun ilk 14 kilometr hissəsində yol yatağının tikintisi artıq yekunlaşıb, növbəti kilometraj hissələrdə tikinti davam etdirilir. Qeyd edim ki, bu yolun layihələndirilməsi birinci texnik dərəcə uyğun olaraq aparılıb, 6 və 4 hərəkət zolaqlı olmaqla yolun ilk 48 kilometr 48-86 kilometr hissəsi isə 4 hərəkət zolaqlı olacaq. Ümumi yolun uzunluğu 86 kilometr təşkil edəcək. Dedim ki, burada Zəfər yoluna yolundan fərqli olaraq tunellərin, viaduk və körpülərin inşası hesabına yolun kilometrajı qısalır. 101 kilometr Zəfər yolundadırsa burada 86 kilometr olacaq. Yol birinci texniki dərəcə uyğun olaraq hal-hazırda inşaat həyata keçirilir, geniş miqyaslı işlər aparılır. Düzdür, daha çox bizim qüvvəmiz Zəfər yoluna hal-hazırda səfərbər olunub. Hardasa 70% qüvvə, 60-70% səfərbər olunub Zəfər yolunda. Amma bu ərazilərdə təbii ki, magistral yolumuzda da, birinci texniki dərəcəli yolumuzda da işlərimiz davam etdirilir gördüyünüz kimi. Və dedim ki, bu yolun müəyyən hissələrdə körpülərin, tunellərin inşasını qeyd etdim. Bundan başqa layihəyə deməli bizim Şuşanın məşhur İsa bulağına dəyə olan yolun tikintisi də daxil edilib. 2 kilometrlik bir yoldur. İkinci texniki dərəcə uyğun olaraq inşa edilədi. Təqribən yolun bu magistral yolumuzun 82-ci kilometrliyindən deməli ayrılacaq və bizim Laçın Şuşa Xankəndi yolunun altından keçməklə tunel vasitəsilə inşa ediləcək İsa bulağına da ikinci texniki dərəcəli yolun. Ümumilikdə yolda tikinti işlərinin 2024-cü il ərzində yekunlaşdırılması nəzərdə tutulur. Çünki burada böyük həcmli işlər həyata keçirilir. Yəni yol tam olaraq deməli genişdir, birinci texniki dərəcəlidir və benim ki ölkə başçısının tapşırığına uyğun olaraq Qarabağımızın gələcək inkişaf perspektivləri nəzərə alınmaqla bu yol bu cür magistral yol şəklində inşa olunur. Təşəkkür edirəm Anar müəllim sizə. Qeyd edək ki, bizimlə canlı bağlantı zamanı həmsöhbət olan şəxs Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəfli idi. O, növbəti səfərimiz zamanı üst tutduğumuz Əhmədbəyli, Füzuli, Şuşa yolu haqqında ətraflı məlumat verdi. Bildirdi ki, burada Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən tikinti işləri davam etdirilir. Yolun uzunluğu 86 kilometr təşkil edəcək və yolun tikinti işlərinin prosesinin başa çatması 2024-cü ilə planlaşdırılır. Siz realı izləməkdə davam edin və bura bizim səfərimizin sonuncu dayanacağı idi. Getdiyimiz yerlər haqqında isə realda ətraflı reportajları təqdim edəcəyik.